Türkiyənin tanınmış blogeri Salih Seçkin Sevinç Azərbaycanın müxtəlif bölgələrinə səyahət edərək məqalələr dərc edib. Tanınmış bloger bu günlərdə Azərbaycana səfəri zamanı Bakıda, Gəncədə, Göygöl və ətraf bölgələrdə olub. Yerli mədəniyyət nümunələri ilə, milli mətbəx və ölkənin turizm potensialı ilə tanış olub. Türkiyəyə qayıtdıqdan sonra Salih Seçkin Sevinç səfəri ilə bağlı müxtəlif dildə silsilə reportajlar hazırlayıb. O reportajlarında Azərbaycan mətbəxinin və mədəniyyətinin Qafqazda qədimliyindən və zənginliyindən, eyni zamanda ölkəmizin turizm potensialından ətraflı məlumat verərək dünya turistlərini Azərbaycana dəvət edib.